Salam, kanalıma xoş geldiniz. Bu gün çövrək, ləzzətli, bizeli, qozlu peroq hazırlayacam. Peroğu hazırlamaq üçün bizə lazım olan ərzaqlar: 200 qram kərəyağı, 3 stəkan un, 2 stəkan pesoq, 1 xörək qaşığı крахмал, 4 yumurta, 1 paçka qabartma, 1 paçka vanilin, 300 qram doğranmış qoz ləpəsi. Bu piroqun hazırlamasında bizə 2 stəkan pesoq lazım olacaqdır. 1 stəkan pesoqu yumurtanın ağına, 1 stəkanı isə sarısına vururuq. Əvvəlcə yumurtaların ağını sarısından ayırırıq. Çalışmaq lazımdır ki, sarısından ağının içərisinə bir damcı düşməsin. 4 yumurta ağının üzərinə 1 stəkan pesoq əlavə edib qarışdırırıq. Mikser qabına boşaldıb Biz yemiz hazır olana qədər çalırıq. Biz hazır olana qədər 300 qram qoz ləpəsini xırda doğrayırıq. Mən ləpəni yumadan nə şirniyyatda nə də yeməklərdə istifadə etmirəm. Ləpəni bir gün əvvəldən yuyub qurutmaq lazımdır. Artıq gördüyünüz kimi biz yemiz hazırdır. Bizənin üzərinə doğradığımız 300 qram qoz ləpəsini bir xörək qaşığı крахmalı töküb qarışdırırıq. Qaşığın ucunda azacıq limon düzü əlavə edib qarışdırıb soyuducunun buz yerinə qoyuruq. Keçək piroqumuzun xəmrinin hazırlanmasına 4 yumurta sarısının üzərinə 1 stəkan pesok əlavə edib tam həll olunana qədər çırarırıq. 200 qram yumşalmış kərə yağını doğrayırıq. Mixerimizin xəmir yoğuran nasadkasını taxıb 200 qram kərə yağını əlavə edib çalırıq. Mixeri dayandırır, üzərinə 3 stəkan un, 1 qabartma tozu, 1 vanil əlavə edib yenidən qarışdırırıq. Artıq xəmirimiz hazırdır. Mixeri dayandırıb xəmiri geniş bir qaba boşaldırıq. Xəmiri biraz da əlimizlə yoğurub 2 kündəyə bölürük. 1-ci kündəni yağlı kağız üzərinə qoyub yayırıq. Yaydığımız xəmiri hazırlayacağımız tort qabı ilə kəsirik. Yaydığımız xəmiri soba listinə qoyub kənara qoyuruq. İkinci gündən də yağlı kağız üzərinə qoyub yayırıq. Eyni ölçüdə tort qabı ilə kəsirik. Listə qoyduğumuz xəmirin üzərinə tort qabımızı yerləşdiririk. Hazırlayıb buzdluğa qoyduğumuz biziqoz qarışımını buzdluqdan çıxarıb xəmirin üzərinə yayırıq. Bizini xəmirin üzərinə bərabər şəkildə yayırıq. Kənarda yayıb saxladığımız ikinci kündəni bizenin üzərinə yerləşdiririk. Sağ verə bilərsiniz ki, xəmirin kənarlarından qalmış hissələri nə edirik? Kənarlardan qalmış hissələri yayıb istədiyimiz şəkildə kəsib piroqun üzərinə düzürük. Piroqumuzun üzərində bişərkən gözəl görüntü əldə etmək üçün mən bu xəmiri kiçik dairələr şəklində kəsib piroqunun üzərinə düzdüm. Hazırladığımız piroqu 180 dərəcədə qızdırılmış sobaya qoyub üzəri tam qızarana qədər bişiririk. Artıq piroqumuz hazırdır. Piroqumuzu sobadan çıxardırıq. Piroqumuzu qabdan çıxararkən formasının pozulmaması üçün bıçağı videoda gördüyünüz şəkildə kənarından salıb fırladıb sonra da qabı çıxardırıq. Artıq görünüşü qədər ləzzəti də gözəl olan piroqumuz hazırdır. Sonda üzərinə pudra şəkər səpirik. Əgər videomu bəyəndinizsə kanalıma abunə olub videolarımı bəyənib yorum yazmağı unutmayın. Hazır layt da dan. Hər kəsə noş olsun.